Kalmaqallı açıqlamaları və geyimləri ilə hər zaman müzakirə mövzusu yaradan aparıcı aktrisa Könül Yusif qızı Big Az'ın suallarını cavablandırır. Geyiminə görə tənqid olunan məşhurlardan biri də sizsiniz. Hətta geyiminizə görə televiziyadan uzaqlaşdırılmağınızla bağlı iddialar da səsləndirildi. Bu iddialar nə qədər doğrudur? Məndən açıq geyinən aparıcılar var. Bir çox kanallarda hava proqnozunu təqdim edən aparıcılar yarı çılpaq vəziyyətdə efirə çıxırlar. Ulduzların elə səhnə paltarları var ki, onlar alt paltarsız olur. Bu, mənim yeniliyim deyil. Dünya praktikasında ulduzlar moda nümayişləri və səhnələrə alt paltarsız çıxır. Biz böyük ulduzların yanında hələ balacayıq. Bu məsələni bu qədər şişirtmək lazım deyildi. Təbii ki, bu cür anti-reklamın olmasını istəməzdim. Amma bundan yapışıb ucuzluğa gedib. Nələrsə etmək istədilər.